bir şahitlərə təzyiq eləyə bilər, güya. Hansı şahitlər var bu işdə? Digər şahitlərə təzyiq eləyə bilər. Yəni polis orqanlarının nəzarəti altında olur, ev tutsaqlığı olanda müəyyən saatın vaxtında çıxır, piyada tutaq gəzinsin və həmin vaxtda nəzarətdə olur. Quba Dibadoğlu'nun səhətində ciddi problemler olduğu üçün həbs qəti imkan tədbirini ev dustaqlığı ilə əvəz edilməsi barədə müraciət etdik. Bu sözleri Kanal 13-ün efrində çıxışı zaman vəkil Bəhruz Bayramov söylüyüb. Əsassız olaraq bildirdilər ki, şahidlərə təzyiq edə bilər və vəsadətimizi qəbul etmədilər. Düşünürəm ki, bu qanunsuz qərar Qubad bəyə qarşı olan qəzəbə görə verilib deyə o əlavə edib. Şəxsin ictimai nüfuzu var. Şimdi beynəlxalq təşkilatlar, beynəlxalq universitetlər, dünyanın ən tanınmış universitetləri onların azadlığına çıxması üçün müraciət ediblər. Şəxsin bu halda ciddi xəstəlikləri var. Həbs qəti imkan tədbirinin, məsələn, ev tutsaqlığının əvəz olunması və ya ev tutsaqlığı seçilməsi, istintaqın yetişinə hansı maneçilik olar? Deyir, şahidlərə təzyiq eləyə bilər, güya. Hansı şahidlər var ki, bu işdə? Digər şahidlərə təzyiq eləyə bilər. Yəni, polis orqanlarının nəzarəti altında olur, ev tutsaqlığı olanda müəyyən saatın vaxtında çıxır, piyada tutaq gəzinsin və həmin vaxtda nəzarətdə olur. Yəni, bu da əsasızdır, o həbsin seçilməsi də. Həbsin seçilməsi və büyünə kimi verdiyimiz vəsadətlərlə ev tutsaqlığının əvəz olunmaması, qəti imkan tədbirinin ev tutsaqlığının əvəz olunması, ona qarşı, mən bilirəm ki, istintaq orada mənim gəldiyim nəticə, yəni, qəzəbdən irəli gəlir. Qanunsuzdur, əsasızdır. Buna baxmayaraq, hələ ki, yəni bu problemlər davam eləyir. Eyni zamanda nə qədər beynəlxalq təşkilatlar müraciət edir, dünyadan senatorlar, Amerika Birləşmiş Ştatları, İngiltərənin, Böyük Britaniyanın tanınmış nüfuzlu universitetinin alimləri, 73 alim onlardan da bizə baxma, amma onların yəni inkişaf etmiş o Avropa ölkələrinin qəbul Amerika universitetlərinin alimləri bir növ hakimiyyətlə işləyir və onların dediyi sözə, dedikləri hər hansı bir bəyanata müəyyən ciddiliyini alırlar. Bu qədər beynəlxalq insan hüquqları ilə məşğul olan təşkilatlar bəyanat verir. Mən hələ bir neçə həbsdir ki, görürəm ki, bu qədər ciddi bəyanatlar var. Bu bizim dövlətin, hakimiyyətin imicinə ziyandır. Ən azından ev tutsaqlığına baxmaq lazımdır. Və ev tutsaqlığı seçib, bunun müalicəsini biz normal şəraitdə, ev şəraitində davam elətdirsin. Çünki həm qida məsələsi, həm havasızlıqdır, həm piyada gəzmək imkanı yoxdur. Bizim dövlətimizin, hakimiyyətimizin imicinə böyük zərbə vurur.